Salam əziz qardaşlar, dostlar. Buradan bildirmək istəyirik ki, burada yığılışı bunu çəkməkdə səbəbimiz var ki, bu gün yayılan şairlərə görə bəzi saytların bilib-bilmədən yazdıqları şairlərə görə biz yığışdıq ki, bizə görə narahat olan qardaşları, dostları buradan xəbərdar edir ki, heç bir problem yoxdur, mehribançılıq dostu həmişə davam edir, davam edəcək də meyxanəyənlər arasında nifaq salmaq istəyənlər də buradan bilsin ki, yəni bu şey baş tutandır, biz yenə də bilirdik. Sadəcə bunu çəkməkdə səbəb o idi ki, bizə görə narahat olan dostlar, qardaşlar, rahat olsunlar ki, heç bir problem yoxdur. Qardaşlar da buradadır, bir süpürədə söyləyə bildik. Buyurun, siz də bildirin ki, yəni heç bir problem yoxdur. Bəli, lazımsız məlumatlar, lazımsız xəbərlər, yəni adam bir həqiqətə söykənər, bir olan bir hadisəyə söykənər, onu paylaşar əvvəl. İkincisi də ki, aramızda heç bir narahatçılıq yoxdur, heç bir davatalaş yoxdur, söz-söhbət yoxdur. Ola bilər meyxana deyəndə biz elə görsənər ki, meyxana deyirik bir-birimizlə rəqabətə qalıb. Hansısa bu adı meydə ölçü, biz qıraqdır, düşmanı yoxdur, Allah şükür, mehribandır, elmansılıdır öz yerindədir. Gördüyümüz o şəkildə gördüyümüz, güyə dalaşamamaqdan ikisi də buyuralıyım ha. Heç bir də dalaşmıyım. Qardaşlar, şairlərə uymuyum, yalanlara uymuyum, biz elə həmənki qardaşlar, dostlar, meyxanada da, səyahətdə də, sənətdə də hər şey qaydasındadır, heç bir şey yoxdur. Ruslan Mişəyərə oturum, iyi bitirir. Belə qonağımız ola bilər. Allah şəhəfə, amin. Sən yenə həmkədir, yenə dostluq, şairərdir, inanın. Yəni, buradan bağlı qatan şairərin adını istəyirəm ki, bağlılarınızı söyləyir ki, kimiyinizdir. Necə bağlı şükür arxasındadır. Buradakı dostlar, qardaşlar, hamısı kəsilən söyləyin qədimini bilənlərdir. Hamısı kişilərdir. Anlaşılır, anlaşılır, olur, əlbi, Allah şeytanı anlayacaqsın. Amin. Sağ olun. İnşallah.